Salam, hörmətli və dəyərli Avtobazar Göyçay YouTube kanalının izləyiciləri. Sizləri xoş gördük Göyçay Avtomobil Satış Mərkəzində. Bəli, bugün həftənin 5-ci günüdür. Və Göyçay Avtomobil Satış Mərkəzi həmişəsi kimi öz fəaliyyətini davam elətdirir. Sizlərin də satmaq istədiyiniz və ya arzusunda olduğunuz avtomobil varsa, Göyçay Avtomobil Satış Mərkəzinə gələrək satmaq istədiyiniz avtomobili satar və ya arzusunda olduğunuz avtomobilə sahib ola bilərsiniz. Xatırladaq ki, Göyçay Avtomobil Satış Mərkəzi hər həftənin 5-ci günü sizlər üçün fəaliyyət göstərir. Göyçay Avtomobil Satış Mərkəzi haqqında ətraflı məlumat almaq istəyənlər 050 627 46 83 nömrəsi ilə əlaqə yarada bilərlər. Mən də hal-hazırda sizlər üçün Göyçay Avtomobil Satış Mərkəzinə daxil olub bir neçə avtomobillərin qiyməti haqqında maraqlanacağam. Sizlərdən də zəhmətimə dəyər olaraq bu videonu bəyənməyi, kanala abunə olmağı və videonun linkini maksimum paylaşmağı xahiş edirəm. Avtobazar Göyçay YouTube kanalının izləyiciləri, xarici avtomobillər videosunda iş çəkdiyim avtomobil Mercedes markalı avtomobildir. Bu avtomobilin ümumi görünüşünü sizlər üçün çəkib təqdim edəcəyəm. Hal-hazırda sizlərə ilk öncə avtomobilimizin yük yerini çəkib təqdim edeyim. Avtomobilimizin yük yeri gördüyünüz kimi ehtiyat təkəri yerindədir. Səhində avtomobilimizin salonu ilə təqdim edeyim sizləri. Avtomobilimizin salonu. Bəli, avtomobilimizin salonu ön hissədən. Xatırladaq ki, avtomobilimiz avtomat sürətlər qutusu ilə təchiz olunub. Bir zəhmət olmasa bu mühərrik hissəsini də açardınız. Mən isə sizlərə avtomobilimizin salonu ilə tanış edim yenidən. Hər iki tərəfdən çəkirəm ki, müəyyən izləyicilərimizin istəklərini nəzərə alaraq hər iki tərəfdən çəkirəm. Yəni, zəhmət olmasa qaldırın kapotu, mühərrik hissəsinə də baxaq. Bu da avtomobilimizin mühərrik hissəsi, hörmətli izləyicilər, tanış edeyim. İndi bizlərə avtomobil sahibi ətraflı məlumat verəcək avtomobilimiz haqqında. Buyurun, salam əleyküm, avtomobil sahibisiniz, buyurun məlumat verin. Maşın Mercedes 1998-ci ilin 1.8 motor, avtomat karabuka, heç bir problem yoxdur. Bütün asfalt ödənilib, heç bir problem yoxdur. Qiyməti neçə yədir? Qiyməti 11.500 manat. 11.500 manata təklif edirsiniz, yəqin ki, razılaşarsınız. Əlaqə nömrəsi qeyd edək. 077-557-01-04. Adınız necə oldu? Yusif. Yusif qardaşı, realacılar harada baxa bilər? Ağdaş rayonunda baxa bilərlər. Bir sual da verin, bu benzinin bahalaşması qiymətlərə təsir elədi mi? Təsir eləmədi. Bəli, əzizləyicilər, bu avtomobil haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərlər. Növbəti avtomobilimiz Nissan X-Trail markalı avtomobildir. Bu avtomobilin də ümumi görünüşünü sizlər üçün çəkib təqdim edəcəyəm. İlk öncə sizlərə avtomobilimizin yük yeri ilə tanış edeyim. Avtomobilimizin yük yeri, bəli, gördüyünüz kimi ehtiyat təkəri yerində. Bu da avtomobilimizin yük yeri. İndi avtomobilimizin salonu ilə sizləri tanış edeyim. Avtomobilimizin salonu. Avtomobilimizin salonu. Digər tərəfdən də avtomobilimizin salonunu çəkib sizlərə təqdim edeyim. Hatırladım ki, avtomobilimiz avtomat sürətlər qutusu ilə təchiz olunub. İndi avtomobilimizin mühərrik hissəsi ilə sizləri tanış edin. 2003. İndi avtomobil sahibi bizlərə ətraflı məlumat verəcək. Salam əleyküm dayı.
Avtomobil sahibisiniz. Buyurun, məlumat verin zəhmət olmasa. 2003-cü maşınıdır. Motor 2-dir. İndiki dövrə hal-hazırda ciddi bir problemi varmı? Heç bir problemi yoxdur. Qiyməti neçədir? 12.000. 12.000 manata təklif edirik. Yəqin ki, razılaşarsınız. Razılaşarıq, yəni orada. Əlaqə nömrəsi qeyd eləyək, telefon nömrəsi. 051-802-4383. Adınız? Elman. Daha bu avtomobilə real alıcılar harada baxa bilər? İstədiyi rayonda baxa bilərlər. Bəli, hörmətli izləyicilər, bu avtomobil haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərlər. Dəyərli YouTube izləyiciləri, bazarda qarşıma növbəti Mercedes markalı avtomobil çıxdı. Bu avtomobilin də ümumi görünüşünü sizlər üçün çəkib təqdim edəcəm. İlk öncə, həmişəki kimi avtomobilimizin ilk öncə yük yerini sizlər üçün çəkib təqdim edeyim. Yəni, zəhmət olmasa, bəli, ehtiyat təkər yerində avtomobilimizin, yəni çəkin, ümumi yük yeri və arxa görünüşü və sizlər üçün avtomobilimizin salonunu çəkib təqdim edeyim. İlk öncə arxa tərəfdən avtomobilimizin salonu və sürücü istiqamətində avtomobilimizin ön tərəfdən, belə deyək, salonu və digər tərəfdən də avtomobilimizin salonu, salonunu çəkib. Avtomobilimizin, bəli, salonu arxa hissədən bu da avtomobilimizin salonu ön hissədən. Xatırladaq ki, avtomobilimiz avtomat sürətlər qutusu ilə təchiz olunub. İndi isə sizlərə avtomobilimizin mühərrik yerini sizlər üçün çəkib təqdim edeyim. İlk öncə avtomobilimizin mühərrikinin ümumi görünüşünü sizlərə çəkim göstərim və sonra isə avtomobilimizin mühərrikini yaxından sizlər üçün çəkib göstərim. İndi avtomobil sahibi bizlərə ətraflı məlumat versin bu Mercedes haqqında. Salam əleyküm qardaş, salam, buyurun məlumat verin. Qardaş, 96-cı ildir. 1996-cı il istehsaldır. Bəli. Motoru neçədir? 2.8. 2.8 motordur. Bəli. İndiki dövrə hər hansı bir ciddi problemi varmı? Xeyr, xeyr. Heç bir problemi yoxdur. Qiyməti neçədir? 9.000-ə deyirik. 9.000 manata təklif edirsiniz. Real alıcılarla razılaşacaqsınız çox güman ki. Yəni, qeyd elədiniz ki, təkərləri yenidir. Bəli. Yəni, yeni alınıb qoyulur üstünə. Əlaqə nömrəsi qeyd eləyək alıcılarımız üçün. 070-563-79-00. Adınız? Fəxri. Fəxri qardaş, real alıcılar harada baxa bilər bu avtomobilə? Mingəçevir şəhərində. Mingəçevir şəhərində baxa bilərlər. Bəli, əzizləyicilər, Fəxri qardaşımızın bu Mercedes haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsinə zəng edib maraqlana bilərlər. Əzizləyicilər, Göç Avtomobil Satış Mərkəzində qarşıma Toyota markalı avtomobil çıxdı. Bu avtomobilin ümumi görünüşünü sizlər üçün çəkib təqdim edəcəm. Xatırlayaq ki, avtomobilimiz Toyota Corolla-dır. İlk öncə avtomobilimizin yük yerini çəkib sizlərə təqdim edeyim. Bəli, avtomobilimizin yük yeri gördüyünüz kimi. Necə gəldi, bir şey elədi. Ondan heç nə eybi yoxdur. Əsas odur, təmizdir. Bəs avtomobilimizin salonu arxa tərəfdən və avtomobilimizin salonu ön tərəfdən. Digər tərəfdən də avtomobilimizin salonunu çəkib təqdim edeyim. Avtomobilimizin salonu. Bu da avtomobilimizin salonu. Xatırladaq ki, avtomobilimiz mexanik sürətlər qutusu ilə təchiz olunub. Zəhmət olmasa bir dənə motorxananı qaldırardınız. İndi avtomobilimizin mühərrik yerini çəkib sizlərə təqdim edeyim. İlk öncə ümumi görünüşünü göstərim və yaxından göstərim sizlərə.
İndi avtomobil sahibi bizlere ümumi məlumat verəcək avtomobil haqqında. Salam eləşim qardaş, avtomobil sahibisi siz, buyurun məlumat verin. Siz mənə çəkdiniz, rəxləyəm. Bəli, çəkdim. 2005-ci maşınıdır. 2005-ci il istehsalıdır. İndiki dövrə hansı bir probleminiz? Probekli nə qədərdir kilometracı? Baxmamışsınız. 230 min arası. 230 min olmalı. 230 min. Qiyməti neçəyədir? 13.300 manata təklif edirsiniz, yoxsa son yeri? Yox, da indi alan olsa da. Real alıcılarla razılaşaq. Əlaqə nömrəsi qeyd eləyək. 055-437-98-38. Adınız? Babək. Babək qardaş, real alıcılar sizi harada narahat edib baxa bilərlər? Sumqayıtda qalır. Bəli, əzizlər, Sumqayıt şəhərində gələn Babək qardaşımızın bu avtomobil haqqında daha ətraflı məlumat almaq istəyənlər videoda qeyd olunan əlaqə nömrəsi ilə zəng edib maraqlana bilərlər.